Bu gözəl saz sədaları altında sizləri bu dəfə yurdumuzun ən səfalı yerlərindən biri olan Ordubadın Bənət kəndindən salamlayırıq. Yazı, qışı cənnət olan bu kənd xüsusən də bayram günlərində insanların sevinci ilə daha da gözəlləşib sanki. Artıq günəşin istisi ilə qızınan təbiət insanların qayğısı ilə bəzənir. Mənət kəndi Ordubadın ən böyük kəndlərindən biridir. Mehriban, güləriz insanları, füsünkar təbiəti ilə diqqəti çəkən bu kənd, ata-babalarından onlara miras qalan adət-ənənələrinə bağlılığı ilə seçilir. Bu günlərdə kənddə bir coşku, sevinc, şirin bir təlaş hökm sürür. Çünki elimizə, obamıza yaz gəlir. Təbiətin nazlı gəlini bahar yenə də cilvələnir. Kənd sakinləri isə bahara hazırlaşır. Baharın müjdəçisi olan Novruzu qarşılamaq üçün təbəssümlə boylanan günəşin ilıq nəfəsi ilə qış yuxusundan oyanan ana torpağa sığal çəkir. Onu barlı, bərəkətli bir yaz nağılına hazırlayır. Bayram ərəfəsində həyat bacalar səlqəyə salınır. Ağaclar budanır. Bağ-bağçıya bənövşə suyu verilir. Dam divarlar ağardılır. Analar, qız gəlinlər həyət bacanı, ev eşiyi təmizləyir. Halçapalazı çırpır, otaqları bəzəyirlər. İlk növbədə bütün Azərbaycan xalqının Novruz bayramını təbrik edirəm. Mart ayı gəldisə, bütün kət cəmaatının işi gücü başlayır. Təsərrüfat işi başlayır. Əkini, tökünü, ağaçların budanması, ağaçların ağarlanması, təsərrüfat işi canlanır. O növ özdən də canlanmasa təbiət olmaz. İnsanların yaşayışı olmaz. Bu işdə də işləmək lazımdır. Əkin tökün işini, kətçinin işi budur. Qadınlar evdə ev işi tökürlər, ev işini tökür, təmizləyir, paxlavasını pişirir, şəkəbrasını pişirir. Bayrama hazırlığını görür. Qadınların işi ayrıdır, kişinin işi ayrıdır. Hər öz işinə görə məsuliyyət daşır, öz işini görür, yerinə getirir. Torpaqda yavaş-yavaş yaşıl rəngini almağa başlayan otların dibindən boylanan, rayihəsini yaz mehinin qanatlarında ətrafa yayan bənövşələr, Novruz gülləri, baharın müjdələri kimi könülləri oxşuyur. Oyanan, canlanan təşhisə təbiət deyil, adamların da qırışığı açılıb elə bil. Gözlərdə sevinç qığılcımları oynuyor, üzlərdən fərəh, təbəssüm oxunur. Elimizin müqəddəs bayramı olan Novruz hər gəlişi ilə insanları bir-birinə daha da yaxınlaşdırır. Birliyimizə, mehribanlığımıza, gücümüzə güc qatır. Bu bayram bizim adət-ənənələrə görə illər boyu həmişə belə keçib. Mənim rəhmətli atımda var idi, həmişə bayram sazlarım, bayram toylarım o gətirərdi. Bizim də bu həyətdə güllü şənliklərimiz olardı, həddindən çox. Ailəmiz də böyüdü, çox köməklik eləyərdilər. O cümlədən bir toy bizim üçün yox, bütün kənd üçün gətirirdi atım. O, məsələn, burada yeyirlər, içirlər, gedirlər, məsələn, meydanda, kəndin meydanında çalırdılar. Üç sutka təmir bayram olurdu bizdə. Belə şənlikli keçirdi, şefin istəyən, məsələn, kətdə hamı oynurdu, güləşirdi, nə bilim, o çöpüdün qalısı deyərdilər, ondan keçirdi. Bu günlər Mənət kəndinin hər addım başında bayram əhval-ruhiyyəsi hiss olunur. Növbə-növ şirniyyatlar hazırlanır. Hər məhlədə salınan təndirlərdə pişirilən çöçələrin iyi ətrafı bürüyür. Ordubatlılar bayram şirniyyatlarının hazırlanmasına xüsusi şövqlə qatılırlar. Təndirlərdə nələr pişirilmir ki? Çöçə, şirin çörək, həsti qalın. İnsanlar birlik olub adətlərimizi yaşadır. Qonşular, qohumlar bir araya toplaşıb, şirin söhbətlərin əhatəsində süfrələrini bəzəmək üçün bir-birindən ləziz şirniyyatlar hazırlayırlar. Güzəlisən, havasan, min bir dərdə davasan, səni salıram o da, qədə bala sovasan.
hər il belə bu əziz günlərdən Novruz bayramı günlərində 5 qonşu, 6 qonşu yığışırıq. Haramız əvvəl 5 kilo unun küçəsin, elə olur 6 kilo unun küçəsin. Xəmirin yoğururuq, içliyin tuturuq, yığılırıq belə təndiri salırıq, deyə-deyə gülə-gülə bir-bir küçələrimizi bişiririk. Hər il biz belə bişiririk. İlimizdə həmişə ruzulu bərəkətli olsun, günlərimiz həmişə xoş keçsin, şən keçsin. Balalarımız, özümüz, hamılıqla canlarımız saf olsun, sağlam olsun, yenə yığılaq, gələn yenə bu zaman bişirək. Niyə görə bay bizim üçün belə gözəldir? Çünki bay da bizim ilimizin ən gözəl milli bayramı olan Novruz bayramıdır. Azərbaycan xalqının özünə məxsus gözəl adət-ənənələri var. Bu adət-ənənələri ilə bərabər gözəl milli bayramlarımız. Bu günlərdə biz Novruz bayramımızı daha şən, daha gözəl keçirmək üçün gözəl adətlərimizdən istifadə edirik. Evlərimizi təmizləyir, həyət bacamızın qurumuş ağac budaqlarını təmizləyir. Səlqə səhmanla yanaşı şirniyyat bişiririk, səməni göyərdirik, yumurta boyuyuruq, paqlava, şəkər bura, badam bura bişiririk. Eyni zamanda ən gözəl adətlərimizdən biri olan bayram köçəsi hazırlayırıq. Bayram köçəsini bax gördüyünüz kimi, qonşular mehriban, şən, şəkildə bir yerə yığışırıq, axşamdan yoğurub gəldiyimiz xəmiri səhər boz dəfəsi ilə tutduğumuz dadlı içlərlə, içliklər qoyuruq, bir yerə yığışaraq təndirdə növbə ilə qonşuların köçəsini deyə, gülə, şən bişiririk. Təbii ki, Vənək kəndinin bayram süfrələrini adı dillər əzbəri olan paxlavasız təsəvvür etmək qeyri-mümkündür. Bu zaman kənddə hansı evə yolunuz düşsə, təndirdə bayram üçün pişirilən paxlavanın ləziz ətri sizi bihuş edər. Paxlava həm təndirdə, həm də kənddə fəaliyyət göstərən çürədə pişirilir. Bayram günləri paxlavalar xüsusilə çürüyə verilir və bu paxlavaları bir ay boyunca rahatlıqla saxlamaq olar. Yanağı nar kimi qızaran paxlavalar bayram günləri süfrələrin bəzəyinə çevrilir. Naxçıvan Muxtar Respublikasının bütün rayonlarında paxlava pişirilənir. Ancaq Ordubad rayonunda paxlava tam ayrıca pişirilənir. Ona görə o mis mecmeydə pişirilənir, ya kürəyə verilir, ya da evdə təndirdə hazırlanır. Bütün bayram süfrəsinin yaraşıqlı göstərir. Paxlavanın hazırlanması belədir. 8 yumurta, 200 qram xama, 1 stəkan süd, yarım kilolu yağ, bir çimlikdə duz atılır buna. Aparıldığı qədər, un apardığı qədər yoğurlanmalıdır. İndi xəmrimiz hazırdır. Xəmrimizi qoyuruq kənara, mecmeyimizi götürürük. Onun dibini yağlayırıq. Daha qısa. Bu mecmeylər mis mecmeyidir. Bunlar elə mecmeylər var ki, qədim zamandan da saxlanılır. Ancaq bunları biz 30 il bundan qabaq almışıq. Bu mecmeyi 3 kilo cəviz ləpəsi aparır. Bunun paxlavası 10-12 kilo gəlir. Baxır onun qatına. Tökürük bu içliyə 3 kilo cəviz ləpəsinə 2 kilo pesok tökülür, qatılır, içinə də heli vurulur. On iki qat paxlava olmalıdır bunda. 6 ilə üstü qalın olur xəmri, çindələr. Ancaq ortalar nazik olmalıdır.
Artık paklavamız hazırdır. Biz bunu küllüyü çürüyelim. Pişirilən naz nemətlərdən qonşuya da pay göndərdilər. Bir sözlə bu bayram uzaq ölkələrdə yaşayanları da öz elinə gətirər. Qohumlar bir araya toplanar. Qonşuluq münasibətləri özünü daha qabarıq bir üzə verər. Novruz yalnız baharın gəlişini deyil, birlik, bərabərlik, qarşılıqlı sevgi və ehtiramın simvolu kimi də özünü bir üzə verər. Biz bayram günlərində qonşular bir-birimizə kömək edərik. Mən də Ramilə anın qonşu olduğuma görə hər il Novruz bayramın bir-birimizin şirniyatımıza kömək edərik. Bir gün bunlara pişirərik, bir gün biz özümüzə pişirərik. Əsas nişanda, toyda belə şirniyatlar Ordubadda çox pişiriləndiyinə görə buna kömək lazım. Uzaq və yaxın keçmişimizdə olduğu kimi, bu günümüzdə də xalq gəlişini 11 ay gözlədiyi, şövqlə qarşıladığı milli bayramın, Novruzun bütün ənənələrinə sevə-sevə əməl edir. Bayram günü hamı təzə geyinər. Soğan qabığından və ya kənd cəmaatının özünün əldə etdiyi təbii boyaqdan yumurta boyanar. Buğdadan, arpadan səməni düzərdilər. Xüsusi torbada qoz, fındıq, müxtəlif ləbləbi, şirniyat bayram süfrəsinə yığılar. Səhər tezdən durursan, bir vedrə evə çaydan su gətirirsən, bulaqdan. Biraz çiliyirsən belə, həyətə. Bir də daş, çıngırdaş gətirirsən, qoysan evin bıcaqlağına. Tezdən də üzünü çayda yumalısan, bulaqda yumalısan ki, lap aydınlıq olsun sənə. Qəşəng olsun, bayramın qəşək keçsin. Hamının evində qəşək sözlər danışılır. Çünki bayram axşamıdır, ən qəşək gündür. Hamı deyir, gülür. Bayramlaşır. Uzaqdakı bir-birini təbrik eləyir. Bayramda küsülü qalmazlar. Gərək bütün küsülülər barışsın. Heç kəs heç kəsindən küsülü qalmasın. Kimsə küsülü deyirsə, hər durur, gedir, bir alma götürür, gülat götürür, gedir küsülü gilə. Ondan barışır. Bir il küsülü qaldın, nə qədər küsülü qalasın. Hə, 7 il küsülü qalasın. Odur ki, hamı barışdırırlar, heç kəs küsülü qalmır. Elə 2 mart acidir, ayın 8-i, 7-si. Bizlər də arpadan, buğdadan, paxladan onu göyərdirik, qablara yayıb, belə də bayram axşamına görə hazırlıq görürük. Sən məni, saxla məni, ildə göyərdərəm səni. Bu deyilişdə elimizin adətidir. Yaşlarımızdan öyrəndiyimiz bir sözdür. Nəsil bə nəsil davam eləyir bu adət ənənə. Bir il ki, 7 ləvin günü evdə olmayanda, 7 il həmən evdə olmursuz. Yəni, qohum əqrəbadan kim olmursa, 7 ildə həmən adam yenə olmur. Deyilənlərə görə, nənə babamızdan eşitdiyimizə görə. Ona görə də hər ili yedilərini öz ocağımızda, evimizdə odumuzu yandırırıq.
kızlarımızı, oğullarımızı başımıza yığırıq. Bayram olanda, bayramdan bir 5 gün, 3 gün qabaq bütün qarib-qurabada olan oğul, kız, nəvə, nəticə, gəlinlər, hamısı gəlirlər, yığışırlar bu vətənə, kəndə. Orada bayram keçirirlər. Bayram günü saz salınır bizim kətdə hər il. Güləşirlər. Üçüncü günü də çöpüdümdür. Kətdə adam qalmır. Hamı gəlir çöpüdümünə gedir. Od qalırlar. Yallı gedib çöpüdüm öyrəyirlər. Elimizin bu gözəl adətlərini gərək biz qoruyaq. Gələn nəsillərə çatdıraq. Elimizin bir adəti də var. Cavan qızlarımız iki stəkan götürür. Birində su, biri isə boş olur. Hansı bir qonşunun qapısını açırlar, niyyət eləyirsən, orada həmən o ev əyəsində getdiyiniz ev əyəsi, həmən boş istəkana əgər konfeti, ya nəsə bir şirniyyatı salırsa, demək həmən qızın niyyəti qəbul olur, arzularına çatır. Qapılara açar salınır, evlərdə olan söz-söhbətdə şirin sözləri eşidirsə, deyir, hə, bu il yanı yaxşı olacaq. Tezdən durursan, çərşənbə axırında çərşənbədə. Geydik çaya, çayda da məsələn, geçirdik, adlıydıq, əlizini geydik, su gətirdik. O suyu gətirirdik, məsələn, evlərin bucaqlarına, hərə bir badə içirdik. Əlizini geydik, sonra evin bucaqlarına, malın oldu, malın üstündə, ruzu bərəkətdir. Deyəm, o suyu gətdin, evdə ruzu bərəkət aldın. Gələcəyə qismət olsam, Qarabağda bu bayramımız qalsın, biz bayramı Qarabağda geçirək. Hamıla biləcək, sənliyilə belə. Mənim sözüm budur, Allah hamıya can sağlığı versin, biz də içində. Bu qədimdən qalan bu Novruz bayramı, biz göz açıb görmüşük ki, bütün evlərdə şənlik olur. Yəni evlər yenidən düzəldilir, evlərin əşyaları yerini dəyişirir, bayram üçün hazırlıq görülür. Bizim kənddə də həmişə bu bayram üçün hazırlıq görülür. Kəndimizə 3 gün toy çalınır. Bayramın birinci günü kəndin əqsaqqalarından toyla çala-çala gedirik. Evlərdən həmin əqsaqqalı dəvət edirik kəndin mərkəzinə, yəni toy çalına gəlir. Ondan sonra gəlir orada toyçularda uşaqların, böyüklərin görüşməsidir, yaldır getməsidir. Eyni zamanda eşidirsən ki, kimsə biri-birinə bir balaca küsürü var, əqsaqqala gedib onları barışdırırlar. Hamıya can sağlığı uzun ömür arzulayıram. Sizinlə bayramın mübarək olsun. İlin axır çərşənbəsi, ot çərşənbəsi daha rövnəqli keçirilir. Şənlik məclisləri qurulur. Məhz bu baxımdan axır çərşənbə şənlikləri özünə məxsusluğu ilə seçilir. Onun mərasim, ayin, ehtiqat, oyun və şənlikləri daha təmtəraqlı, daha zənci və rəngarəng olur. Gəlinlər gülabla gedir görüşə. Gülabdan götürürlər, gedirlər, yaxın qonşuları, qohumları görürlər. O bilsələr də ki, gedənlər yenə öz qohumuna, qonşusuna gedirlər görüşə, uşaqlarda yumurta öynür. Bütün uşaqlara gərək təzə paltar alasın. Qoyasan başların üstünə, səhər durana savunurlar ki, bizə təzə paltar alırlar. Paltarlar geyirlər, xırdı uşaqlarda, yekələr yox, geyirlər yumurta yığmağa. Bütün məhlədə olanlar. Girirlər içəriyə, deyirlər bayramı mübarək, elə içəri girmirlər, qapıda yumurtasını verirsən, qatırlar. Qar yağdı bizə kimin, burdan tərbizə kimin. İnşallah qalarıq gələn Novruza kimin. Bu Novruzu yola saldıq, bir də qalacaq gələn Novruza, inşallah. Bayram olup kızıl palçık ezerler, nakış vurup otakları bezerler, takçalara dizmeleri dizerler. Kız gelinin fındıkçası, henası, heveslenir anası, kaynanası. Bu əziz bayramda evin kız gelini de unutulmur. Ata uzağından veya oğlan tarafından xonçalar bezedilir. Nişanlı və yeni ailə quran cənslərə pay aparılır. Nişanlı qızlara bayram xonçası aparırlar. Orada məsələn hər şey olur, şirniyyatlar da olur, paltar da olur. Kimin gücü nəyə çatır, xonçalar çox olur. Kim nə qədər bacarır, elə xonça düzəldirlər, aparırlar gəlini görməyə. Biz də xonçaları düzəltmişik, gəlinimizin Novruz bayramını təbrik eləməyə gedəcəyik.
Ordubad bölgəsində Novruzun ən çox sevilən ərəfəsi məhz sonuncu çərşənbə, 7 ləvinlə əlaqəlidir. 7 ləvin axşamı tonqallar qalanır, evin sakinləri tonqalın ətrafına toplaşır. Tonqalın üstündən atlanır, xəstəliklərinin, sıxıntılarının köhnə ildə qalmasını, bu oda düşərək yanıb kül olmasını diləyirlər. Əhalinin bayram sevincini ifadə edən tonqallar dağ başında, damların üstündə və ya həyətlərdə yandırılır. Mənək kəndində bu adət indi də qalmaqdadır. Kənddə bütün həyətlərdə tonqallar qalanır. Bayrama ən çox sevinən isə uşaqlar, kəndin gəncləri olurlar. Onlar da yandırılan tonqalların ətrafında birlik nümayiş etdirirlər. Sonuncu çərşənbə xüsusi təmtəraqla qeyd edilir. Süfrələrə cürbəcür neymətlər düzülür. Bu neymətlər əsasən 7 adda olmalıdır. Bişirilən neymətlər süfrəyə gəlir, bəzənə Novruz xonçasının da şamları yandırılıb, süfrədə yerini alandan sonra qohum əqrabalar, yaxınlar eyni süfrə ətrafına yığışıb, ən xoş bayramlarını deyə, gülə, şirin söhbətlərin əhatəsində birlikdə qeyd edirlər. Bayram axşamı kənddə bir canlanma olur. Adətən gənc qızlar qulaq balına çıxırlar. Qulaq falına çıxan qız gəlin qapıdan naçar qayıtmasın deyə evlərdə nəs sözlər danışılmır. Hamı bir-biri ilə mehriban rəftar edir. Bir-birinin ünvanına xoş sözlər göndərir. Aylarla küslü olanlar barışırlar. Biz bayram günü oturanda həmişə yaxşı söhbətlər aparırıq. Onlar qızlar gələr. Subay qızlar gələr. Hə, qapıda qulaq asarlar. Allah bəxtinə səlamət çıxarsın. O qulaq asan qızlarımızı da xoşbəxt eləsin. Arzularını çatdırsın. Bayramın ən sevilən hissəsi isə bayram görüşüdür. Bu vaxt ağsaqqal və ağbirçəklərin qapısı qonaqsız-qarasız olur. Bütün evlərdən uşaq sevincləri, ağsaqqalların, ağbirçəklərin xeyir dua sədaları ucalır. Üstəncəm. Bu da, nə qədə babuddur. Bu da səni. Bayramda ən çox xoşa gələn uşaqların və böyüklərin sevdiyi nemətlərdən biri də boyanmış yumurtadır. İnama görə, hər evdə yumurta boyanmalıdır. Boyanmış yumurtalardan evin hər sakini yeməlidir, həm də axıra kimi. Bayram görüşünə gedən hər kəs, əgər evdə balaca uşaq varsa, mütləq əlində boyanmış yumurta aparır. Yumurta payı üçün gələcək uşaqlar da nəzərə alınmış olur. Bayram günü uşaqlar səhər qapı-qapı dolanar, evdə boyanan yumurtalardan öz paylarını istəyərlər. Bu bir adətdir. Bayramınız mübarək olsun. Vaxtında salamət
Payını alan uşaqlar yumurtanı döyüşdürərlər. Kimin yumurtası qırılarsa, o uduzmuş olur və sınıq yumurtanı qalib gələnə verir. Bu sizin bayram payınız. Sağ olun. Gəlin, bizimlə sağ-salamıq dedi. Sən günlük boyardıq, çapqışdırıq tınanların soyardıq. Oynamaqdan biz cəməgə doyardıq. Əlim mənə yaşıl aşıq verərdi. Bir zamana Nevruz gülü sarardı. Bayram günü icra olunan adətləri saymaqla bitmir. Uşaqlar fərəhdən qol qanad açır, yerə göyə sığmayan sevinclər. Qapılara gedir, şal sallayır, torba atır, bayramlıq alırlar. Çərşənbənin sübhü qızlar səhənç götürüb bulağa gedirlər. Bulaqdan su gətirər, həmin bu suya ev sakinləri əl-üzünü yuyar, həyat baziyə səfərlər. Kəndin uşaqları, cavanları çay kənarına inər, suda əl-üzlərini yuyar, bir-birlərinə xoş diləklərini çatdırarlar. Bayramlaşan, bir-biri ilə mehribanlıqla görüşən insanlar ən gözəl arzularını da dilə gətirirlər. Hamını ümumi bir istək, bir dilək birləşdirir. Elimizdə, obamızda hər zaman birlik, bərabərlik, hökmranlıq etsin. Bayramınız mübarək! Baharın elçisidir, bəzəylin əlbəkilər. Səmənin nazlı gəlin, incə belin.